Şənbə söhbətləri. Ədəbiyyat almanaxı. Salam əziz dinləyicilərim. Yaz havasında, Novruz ərəfəsində xoş gördük sizi. Novruz qar altından boylanan bənövşələrlə qapımızı döydü. Gözümüzü açıb yumduq, gördük ki, baharın içindəyik. Düşünürəm ki, ədəbiyyat üçün ən məhsuldar fəsil yazdır. Nə üçünsə mənə həmişə elə gəlib ki, ən gözəl əsərlər yazda yazılır. Yaz günündə ədəbiyyat da qışdan, sazaqdan arınır. Öz yaşıllığına bürünür. Söz sözü çəkir, torpaq dirilir. İnsanların ürəyində sevgi cücərir. Ədəbiyyat yaranır. İkili portret. İkili portret rubrikamızda Azərbaycanın gözəl şairi Ramiz Rövşən və Charles Baudelaire müqayisə olunacaq. Xalq şairi Ramiz Rövşən oxucu sevgisi əskik olmayan insan duyğularına toxunmağı bacaran bir şairdir. Onun şeirləri ilə bir ədəbi nəsil böyüyüb. Onun poeziyası çoxlarını şair edib. Ramiz Rövşən hər dövrün, hər yaş həddinin sevdiyi və uca tutduğu şairlərdəndir. Charles Baudelaire fransız yazıçısı olub və dünya ədəbiyyatında simvolizm estetikasının yaradıcısıdır. İkili portret. Ramiz Rövşən. Bəlkə də mən canavardım dünyanın əzəl vaxtında. Hələ fərli dil açmayıb hər şeyin susan vaxtında. Hər ağacı kolu atsız, qarışqası, fili atsız, çox şeylərin hələ atsız dolanıb gəzən vaxtında. Bir idi hamının baxtı, yoxdu xoşbaxtı, bədbaxtı, balıqların uçan vaxtı, quşların üzən vaxtında. Bəlkə söz də hədər idi, hər nə vardı gözəl idi, canavar da gözəl idi, dünyanın gözəl vaxtında. Getdi cavan yaşım, çatdım ömrün yarısına. Yavaş-yavaş enir başım ürəyimin ağrısına. Başım üstə dan sökülür, dağılır gecənin külü, bu dünyanın üzü gülür, ağı çıxır qarasına. Saçımın dartır ağı, əsir ömrümün budağı, çevrilirəm bir yarpağın yaşılından sarısına. Bir səhər görsəm ölümü, əlimdən salsam qələmi, yarpaq kimi qoyun məni varaqların arasına. Charles Baudelaire, gözəllik himni. Ulduzlardan doğulmusan, ya gəlmisən cəhənnəmdən? Söylə, söylə ey gözəllik, Allah mısan, şeytan mısan? Bir nəzərlə bağışlarsan yaxşılığı pisliyisən. Məst edici meydən güclü, şirin meymi yaranmısan? Yağışından ətir daman, ildırımlı bir axşamsan. Gözlərinin səmasında zülmət dönüb səhər olur. Bir könüllü öpüşünlə ömrümüzdən itir duman. Bir qəzəbli gülüşünlə bil tikəmiz zəhər olur. Uçurumlarda doğulmusan, ya küləkli düzənlərdə. Hara getsən kölgən kimi izlər səni taleyimiz. Bilinməz ki, nəşələrə tərəfdarsan, yoxsa dərdə. Niyə belə sən azadsan?
Niyə belə köləyik biz? Günahsız bir zavallını eləyərsən bir oyuncaq. Qanın töküb cəsədini ayaqlarsan qəhqəhə ilə. Bir əxlaqsız, xəyanətkar damğasını bəzən şax-şax, istehza ilə sinəsinə vurarsan ki, onun hələ sən bir ocaq qalarsan ki, neçə-neçə pərəstişkar pərvanəyə qibtə ilə tapar orada həyatını, sanarsan ki, məzarından neçə-neçə nakam qalxar. Ulduzlardan doğulmusan, ya gəlbisən cəhənnəmdən, söylə ey gözəllik, Allah mısan, şeytan mısan? İkili portret. Tamamilə ayrı dövrlərdə yaşamış şairlərin şeir ruhunda bənzərlik hiss olunur. Onların hər ikisi poeziyanı təbiət və müxtəlif insan övladının əlində aciz qaldığı hissləri ilə ifadə ediblər. Bu da onların ədəbiyyatının özünə məxsus və kimliyindən asılı olmayaraq hər düşüncədə oxucu tərəfindən başa düşülənədir. Yazı masası. Yazı masası rubrikasının bu dəfəki qonağı yazıçı və publisist Pərvanə Bayramqızıdır. Xoş gəlmisiniz Pərvanə xanım. Çox sağ olun. Hal-hazırda yaradıcılığınızda nə kimi yeniliklər var? Yazı masanızda nə var? Hazırda 7-ci kitabımın üzərində işləyirəm. Nə vaxta hazır edəcəyimi deyə bilmərəm, amma mətnləri toplayıram. Bundan əvvəlki 6 kitabın hər biri müxtəlif mətnlərdən ibarət olduğu kimi 7-ci kitabımda da tamamilə yeni yazılar toplanıb. Kitab üzərində işləməklə yanaşı yeni mətnlər də yazıram. Bir povestim var, eskizlərini hazırlamışam, belə deyək, amma tam hələ onun da üzərində işləyə bilmirəm, amma arada bəzən rastlaşdığım elə məqamlar olur ki, onları da qələm alıram, hissələri. 2 yeni hekayəm var, onun da üzərində işləmək lazımdır. Yəni sadəcə beynimə gəldikcə, ürəyimə gəldikcə qeyd eləyirəm, sonra indi üzərində işləyəcəm. Pərvanə xanım, bu kitabınızda məni çox maraqlandırdı. Deməli, siz harda yaşayırsınız? Belə bir addır. Sonuncu kitabdır, mən elə gəlir, düzdürmü? Son kitabdır və burada belə bir fraza var ki, oxucuların ən çox verdikləri sual. Bunu kimə yazmısan? Yazıcı bəzən sualdan yayına bilir, bəzən də səmimi etirafdan çəkinmir. Mənimsə cavabım belədir. Yazıçıların ən gözəl əsəri ürəklərində yazdıqları əsərdir. Onu özlərindən başqa heç kəs oxuya bilmir. O əsər qələmlə yox, ömürlə yazılır. Mənə çox maraqlıdır bu düşüncələr. Doğrudanmı çox sual verilir sizə oxucular tərəfindən bunu kimə yazmısan? Bəli, təkcə mənə yox, ümumiyyətlə qələm adamlarının hamısına verirlər. Bütün yazıçılara. Bəli, bir şair şeir yazır, tutaq ki, ayrılıqla, sevgi ilə bağlı. Oxucu oxuyub da başqa münasibət bildirmədən birinci soruşur ki, bu öz başınıza gəlib, bunu kimə yazmısınız? Mənə elə gəlir ki, o düzgün sual deyil. O sualı vermək olmaz qələm adamına. Yəni qələm adam tək özündən, öz hisslərindən yazmır, ətrafında gördüyü insanların da həyatından yazır. Mənim ilk kitabım şeirlərdən ibarət olub. Orada elə şeirlər var ki, 21 yaşımda mən ayrılıqdan yazmışam. İndi onu oxuyanlar elə bilir ki, o mənim öz həyatımda olub. Halbuki ətrafımda rəfiqələrim var idi, tanışlar, məndən kiçiklər, məndən böyüklər var idi. Onların həyatında olurdu və elə sordu məndən xahiş edir ki, bu mövzuda bir şeir yaz. Mən də yazırdım. İndi onu oxucular elə bilir ki, o şeirlərin hamısı mənim öz başıma gəlib özüm duyduqlarımdır. Əslində doğrudan da çox belə hər bir yazıçını düşündürən bir məqamdır bu. Çünki bir yazıçı yazdığı onlarla, yüzlərlə əsərində özünü ifadə etsəydi, onda neçə ömür yaşamış olardı. Pərvanə xanım, çox oxunaqlı bir yazıcısınız, çox sevilən bir yazıcısınız. Mən araşdırmalar apardım və gördüm və məni kitablarınızın adları çox maraqlandırdı. Məsələn, bax, belə bir adlar var idi orada. Karantin zədəsi. Mən elə gəlir pandemiya dövründə yazılan bir kitabdır. Yaza bilməyən yazıçı çox maraqlıdır. Sanki hər biri oxucuya bir mesaj verir. Hətta adla artıq biz əsəri demək olar ki, bir yarılayırıq. Sanki oxuduq. Ad seçimində demək olar ki, qabiliyyətim yaxşıdır. Mən bir kitabımı ərsəyə gətirəndə ona hətta 2-3 ad ağlıma gəlir. Fikrimdə bir neçə ad olur, seçirəm, axırda birini götürürəm.
bilmirəm, o içindəki mətnlər tam təbii ürəyimdən gəlir. O mövzular mənə doğmadır. O hadisələrə uyğunmu o ad öz-özünə beynimə gəlir, yoxsa ad gəlir və mətnləri ona uyğun toplayıram, onu seçə bilmirəm, amma bilirəm ki, hansısa bir kitab üzərində işləyəndə birinci onun adı, sərlövhəsi ağlıma gəlir. Onu düzgün qeyd elədiniz. Elə kitablar var ki, mən bir dəfə hətta onu öz sosial şəbəkə hesabımda paylaşmışdım. Bir kitabın adını, düzü çox gülməli bir adı idi. Mənə bizim alimlərimiz irad bildirdi ki, bəs o filan alimin kitabıdır, onu niyə ələ salmısan? Dedim ki, yox, bu ələ salmaq deyil, sadəcə mən paylaşıb bildirmişəm ki, bu kitabın sərlövhəsini oxuyandan sonra sizin ağlınızdan nə keçir? Bunun içindəki mətnlər necədir? Bədii kitab idi deyəsən, amma alimdir. Bəzən kitaba düzgün ad seçmirlər. Bu həm kitabın oxunaqlı olmasının əleyhinə olur, həm də bax belə bu kimi anlaşılmazlıqlar yaradır. İndi mən o yaza bilməyən yazıçı, mən bütövlükdə öz həyatımı əks elətdirir yaradıcılıq baxımından. Yəni mən uzun illər yazıdan uzaq düşmüşəm. Qadın yazıçı olmaq özü bir çətinlikdir, özü çox böyük bir işdir, mən elə gəlir. Və sizin beyninizdə yaranan o yazılar, necə siz düşünmüsünüz ki, bunu yazardım, bunu qeyd edərdim, belə məqamlar olub yəqin ki. Və yaxud qeydlər aparıb onu sonradan işləmisiniz, həmən dövrlərdə sizi ağrıdan mövzuları. Bəli. Pərvənə xanım, baxın, ədəbiyyatda çox gərəkli bir yazıçılardansınız. Ədəbiyyatda nə kimi yeniliklər gözləyirsiniz? Ümumiyyətlə ədəbiyyatı necə görmək istəyirsiniz? Əlbəttə ki, bizim indiki ədəbiyyatdan söhbət gedir. Ədəbiyyatı müxtəlif yollarla yaranır. Bunu bilirik, kitabdan gələn ədəbiyyat belə deyirlər, həyatdan gələn ədəbiyyat. Mən ədəbiyyatı heç vaxt istəməmişəm ki, qondarma olsun, süni olsun o mətnlər. Yəni oxuyanda oxucu deməsin ki, belə bir şey mümkün deyil. Bunu niyə bu yazıçı təxəyyülüdür. Kitablarımın adından biri o siz harda yaşayırsınız, elə tam bu yöndəndir. Bəzən də elə olur ki, olan şeyi yazırsan. Mən həyatdan gələn ədəbiyyatı sevirəm. Mənim üçün ədəbiyyat təbii olmalıdır. Səmimi olmalıdır. Səmimi olmalıdır. Bəli, biz öz dövrümüzün insanların həyatını, yaşayışını canlandırmalıyıq. Oxucu ilə söhbət etməlidir. Bəli. Oxucu özünü tənha hiss etməməlidir çətinliklərdə, problemlərdə. Bəli. Ədəbiyyat təbii yolla yaranmalıdır. Hansısa bir kitabdan, hansısa bir əsərdən təsirlənib yazmaq olur, amma hər halda bilmirəm, gələcəkdə onu biz bugünkü Azərbaycanın ədəbiyyatı kimi qəbul eləyə bilərik ya yox. Yəni bu gün baş verənləri biz qələmə almasaq, ədəbiyyata gətirməsək, müəyyən bir dövrdə bugünkü Azərbaycanın həyat tərzi necə olub, onu gələcək nəsil bilməyəcək. Və yəni qısa cavab verim ki, yəni mən həyatdan gələn ədəbiyyatı sevirəm, dövrümüzün, cəmiyyətimizin əyər əskiyini canlandıran ədəbiyyatı yaratmaq istəyirəm və insanlarda da bunu görmək istəyirəm. Bir də bu ədəbiyyatda tarixi hadisələrin təhrifini sevməmişəm heç vaxt. Yəni tarix mənə elə gəlir ki, olduğu kimi olmalıdır. Bədii əsərdə çox vaxtı o xronikanı korlayırlar. O həmişə də Nizamini misal gətirirlər ki, Nizami İskəndərlə Nüşabəni görüşdürüb. İndi təxəyyüldür. Bunu heç kəsə qadağan eləmək də olmur ki, bu cür ədəbiyyat yaratmaq. Amma hər halda mən öz fikrimi deyim ki, mən bugünün hadisəsindən yazıramsa, ədəbiyyat yaradıramsa, mən heç vaxt təhrif eləmərəm hadisələri ki, o gələcək nəsilə, gələcəkdəki oxuculara, mən üzünü görməyəcəyim oxuculara yanlış informasiya verməyim dövrümlə bağlı. Texnologiya inkişaf edir, sosial şəbəkələr və digər ədəbiyyat sənayesi tamamilə dəyişib. Yəni bizim dövrümüz deyəndə ki, biz 90'ların gəncləri olmuşuq, o dövrdəki kimi deyil. Bax bu yeniliklərin içində Azərbaycan ədəbiyyatının irsini, Azərbaycan ədəbiyyatının gözəlliyini və qədimliyini, tarixini, ədəbiyyat tariximizi necə qoruyub saxlaya bilərik, Pərvənə xanım? Ədəbiyyatımızı qoruyub saxlamaq təbliğatınla güclü məşğul olmalıyıq. Yəni hər dəqiqə biz bizdən əvvəl yaşayanları, bizdən əvvəlki ədəbiyyatımızda bir qüsur tapıb onu tənqid eləmək, yaxşı halda tənqid eləmək, bəzən o təhqirə də keçirlər. Yəni bu şəkildə biz ədəbiyyatımızı qoruya bilmərik, ötürə bilmərik. Hər halda o tənqid etdiyimiz ədəbiyyatın özündə belə yüksək əxlaqi dəyərlər var. Onu ötürməliyik. Pərvənə xanım, çox sağ olun belə dolğun, gözəl cavablara görə. Yaradıcılığınızı çox izləyirəm və bilirəm ki, sizin əsərləriniz, yazılarınız oxuculara böyük bir dəstəkdir, köməkdir və oxucuların sevdiyi və gözlədiyi əsərlərdir. Bizim oxucularla söhbət edirik, düzdürmü? Və onlar bu söhbəti, bu gözəlliyi gözləyirlər. Yazı masası ifadəsi mənə çox doğmadır.
Bu mövzuda mətnim var. Orada Məmməd Arazın Rəsul Rızanın yazı masası şeirindən də istifadə eləmişəm. Yəni yazı masası mənim üçün dünyanın ən gözəl yeridir. Mən yazı masamda özümü çox xoşbəxt hiss eləyirəm. Sizə yaradıcılıq uğurları arzulayıram və bundan sonrakı işlərinizdə nailiyyətlər arzulayıram. Çox sağ olun. Təşəkkür eləyirəm. Çox sağ olun, minnətdaram. Şənbə söhbətinin də belə sonuna gəldik. Verilişi hazırladılar. Mən Aysel Fikrət, rejissor Anar Məmmədov, səs operatoru Reyhanə Mirzəyeva. Bu sehirli dünyada hələ kimlərdən danışıb, kimlərlə birlikdə susub düşüncəyə dalacağıq. Gələn şənbə söhbətlərinə qədər əziz izləyicilərim, ədəbiyyatla qalın.